Niyə bax sizin, mənim, bizim balalarımızın, bizim qocalarımızın, bizim tələbələrimizin, bizim əskərlərimizin, bizim müəllimlərimizin, həkimlərimizin boğazından kəsib hər il 4 milyard manat pul ayırmalıyıq Qarabağın tikintisinə? Niyə? Var idi da Qarabağ, kəndlərimiz var idi, şəhərlərimiz var idi, yollarımız var idi, işıq xətlərimiz var idi, düzdür ya yox, dəmir yollarımız var idi. Biz niyə 30 ildə bura yerlə yeksan olunan o xərcləri biz indi boğazımızdan kəsib özümüz ödəməliyik? Biz bugünə qədər demək 12-15 milyard arası manat 3 ilə pul xərcləmişik həmin Qarabağa, hələ cəmi 5-6 kənd tikilib, nə bilim, bir iki şəhər mərkəzi, yollar çək. Görün, hələ biz bura 100 milyardlarla pul qoymalıyıq ki, həmin regiona, həmin region 89-cu ilin vəziyyətinə qayıtsın, 90-cı illərin vəziyyətinə qayıtsın. Yaxşı adama deyərlər, bu pulu mən hardan alacağım? Ermənistan gəldi, dağıtdı, töktü, yerlə yeksan elədi, satdı, təbii resurslarımızı oğurladı, düzdü, kəndlərimizin daşına qədər, kubik daşına qədər satdı İrana, düzdü ya. İndi yaxşı, mən deyir, sülh danışaq, lap yaxşı, sülh danışaq. Sülh danışığında nədir? Birinci qardaş, mənə vurduğun ziyanı verir. Baxın, iki avtomobil, ən primitiv nümunə, iki avtomobil toqquşur, düzdü ya, öz aralarında razılıq gələndə nə olur? Günahı olan sürücü həmin qarşısındakı avtomobilə dəyən maddi ziyanı ödəməyə öhdəlik götürür. Düzdür, məhkəmələr də bu qərarı. Yaxşı, indi mən 100 milyardlarla dollar ziyan dəyib mənə. Şəhərlərin, bax, neçə şəhər var? Füzulisi, Ağdamı, sonra Zəngilanı, Qubadlısı, Laçını, Kəlbəcər, yer üzündən siliblər, şəhər olaraq. Düzdür, nə qədərdir? Minə yaxın kənd, hə? Sən önəmlisən. Minə yaxın kənd yer üzündən silib, yoxdur kəndlərdə. Yəni, bunları mən yenidən tikmək üçün bizə milyardlarla pul lazımdır. Ona görə, baxın, sülh danışıqlarında Azərbaycan əsas 2-3 şərt olmalıdır ki, bu şərtlər daxilində Azərbaycan sülh imzalamağa hazırdır. Birinci odur ki, Ermənistan hücum silahları əldə etməkdən imtina edir. Yəni, Ermənistan ordusu hücum silahlarından və hücuma meyilli ordu qurmaqdan imtina edir. Yəni, raket ala bilməz, filan, özünü müdafiə üçün nələrsə eləyə bilər. Məsəl üçün də tank alsın, filan, o tank indi bilmir, hücum silahları müdafiə. Yəni, hansı ki, bu praktika var. Məsəl üçün, 2-ci Dünya Müharibəsindən sonra Almaniyaya, Yaponiyaya şərt qoyuldu. Almaniya, Yaponiya səfərlərimizə bugünə qədər də hücum silahı saxlaya bilməz. Olar. Yəni, Ermənistan bir, silahsızlaşma, yəni hücum silahlarının olmaması barədə öhdəlik götürməlidir. Çünki sabah bu hücum silahı alırsa, nə İrana hücum eləyəcək, nə Türkiyə hücum eləyəcək, nə Gürcüstana, məlum məsələdə Azərbaycana hücum eləyəcək. Və bizim hüququmuzdur. Bir, hücum silahlarından imtina eləyir, silahsızlaşma barədə öhdəlik götürür. İki, Azərbaycana dəymiş maddi ziyanı, müharibə ziyanını, maddi müharibə təzminatını ödəməyi öhdəsinə götürür. O da ilkin rəqəm olaraq 150 milyarddan başlayaraq ifadəsi olmalıdır. Çünki daha çox ola bilər, o hesablanacaq birgə komissiyalar tərəfindən. İki, müharibə təzminatı ödəməyi öhdəsinə götürür. Bu dünyanın hər yerində belədir. Dünyanın min il bundan qabaq da dövlətlər, imperiyalar öz aralarında müharibədən sonra müharibə təzminatı alıblar bir-birinə. Biz indi qardaş... Ukraynaya da Rusiya nə sərt şərtlər bu? Demilitarizasiya, denasifasiya, həmin şərtlər? Eynən, iki, müharibə təzminatı ödəməyə öhdəsinə getirir. Üç, Azərbaycanın tarixi torpaqlarının geri qaytarılmasından bağlı müzakirələrə hazır olduğunu elan edir. Həbə bu üç şərti icra eləyəcəksə Ermənistan, biz oturub ondan hansısa sülh barədə danışmağa haradasa yeri var. Yoxsa heç bir mənası yoxdur.